Mənə çiyin ata bilməz. Yəni atıb Niyə? da qardaş, sən Atıb faktiki üzrünü olaraq istəyəcək də. deyir işləmirəm deyir. Mən axıra kimi Bu gedirəm. borcudur da bu. Borcudur bu. Axıra kimi neyniyəcək? İstədiyi tutuba tərəf. İstədiyini Biz eləsin. müdaxilə Qabağında eləmirik. Biz dayanmış böyük olur. qardaş kimi müdaxilə eləmirik qardaş. Biz böyük qardaşları müdaxilə eləmirik. Tərəfdə söhbət eləmək üçün elə elmirik. Sənə bir kəlmə dedim ki, sən əli baş alsan. Amma mən necə danışdım? Amma mənim üçün xoşdur. Sənin üçün xoş deyil çıxıb gedə bilərsən. Mənim üçün buradan. xoşdur. Deyirəm ki, xoş. Aa, xoş deyil sən çiyin atmağa. Yox, xoşdur. Xoşdur. Xoşdur, heç nə. Xoş Allah kimdir? canını sağ eləsin kişi. Sözü deyə bilmirsənsə, dən deyə bilmirəm sözümü. Sözümü dedimi? Hə. Laxlayır burada. Laxlayır, o diş satdı laxlayar. Qorxursansa get. De mən qorxdum, sağ ol. Mən deyirəm ki, əl sıxışdıqca gedirsin. Hə. İlişməsinlər tanımadığı insana. Dedim axı elə soruşuram. Mən beləyəm. Ay nətər belə ya? Beləyəm də qaqa. Sən niyə söhbəti böyütmək istəyirsən ki? Söhbəti böyütmək istəyirsən. Söhbəti böyütmək istəyirsən, sən əl atsan çiyinə. Olar elə şey. Ha, belə zor. Bura gəlin cəmaət narahat olmasın, bura gəlin. Niyə narahat olur? Söhbəti belə də niyə əlim tutma məndən? Xoşum gəldi də səndən. Xoşun gəldi, dur qıraqda.